Mən bir tərəfdən mən söyüş söylər, təqdir eləyirlər. Adamdır da. Özü ən yüksək səviyyədə təqdir olunmuş adam cəmiyyətin haqqı, hüququ tapdalanır, seçkisi saxtalaşdırılan bir cəmiyyətin söyüşünsə nə təsir eləsin ki sən? Bunu çeyirsən də. Onun təsəlli tapır o. Söydüm onu orada, bir iki dənə yazdım mənə onu. Mənə ən ağır təqrir olanda söyüş söyəndə, heç mən o söyüşləri heç silmirəm, eləmirəm. Deyir, qoy söysün də, bunu söyüşün. Amma bir adam mənə deyəndə ki, Kəramət, niyə intellektini inkişaf elətdirmirsən, istedadını cilalanmırsan, dil öyrənmirsən, niyə, yəni bütün bu enerjini... Deyən var mı elə şeylə? Yox, bunu mən hərdən adamla hərdən, necə əsəbləşirəmsə o rəyi silirəm. Çünki bilirəm ki o düz deyir. Hmm. Yanıb. Yəni sən də doğrunun əleyhinəsən. O qalsın orada. Yox, təbii ki bu şeydir ha, bu metaforadır. Silmək məzazi mənada deyirəm ki mən o, çünki o həqiqəti deyir mənə. Qardaş sən nəyi edəcəksən? Sən bu hökumətlə hökumət eləyəcəksən, cəmiyyətlə bunu nə başa sən özün məhv elə. Amma halbuki sən intellekti inkişaf elətdirib, istedadını cilalayıb, dil öyrənib bütün bu cəmiyyətin, sistemin mahiyyətini ifadə edə bilən 1984 səviyyəli əsərlər yaza bilərsən. Heyvanistan səviyyəsində əsərlər yaza bilərsən. Bununla get məşğul ol da. Nə kəramət, ortalıqda əsir yesir qalmışsan. Nə bilim. Amma ona da. Səndə bizim nə qədər böyük bir dözüm, iradə, səbir, hövsələ lazımdır ki, yazıcı elə belə yetişmir. Şəxsiyyət elə belə formalaşmır. Məni bu qədər narahat eləyən nədir? Mənim içimdəki şəxsiyyət olmaq potensialımdır mən incidən. O potensial olmasa nəyimə lazımdır? Mən də gedib indi bir yalan tapıb başımı dolandırırdım da. Yəni insan içində şəxsiyyət olmaq potensialı olanda və onu mühit, ətraf reallaşmağına icazə verməyəndə o səni dəli eləyir. Doğru. Və dəli eləyir və yaxud bambılı kimi görünürsən ortada. Həqiqət ortalıqda bambılı kimi görünür. İndi vicdan adamı üstə narkotik vasitə kimi tuturlar. Vicdanlı adamdan şəkil çəkdirməyə də qorxurlar. Yəni elə bir cəmiyyətdə, elə bir mühitdə, məsələn biz hər gün nə qədər yalan danışırıq. Heç fərqinə də varmırıq ki, yalan danışdıq. Aydın da bir dəfə həqiqəti deyirik. Gecə qorxumuzda yatan bilir ki, biz niyə həqiqəti dedik. Niyə? Çünki bu ölkədə yalan danışanı yox, həqiqəti deyəni cəzalandırırlar. Həqiqətdən qorxuruq, hamımız qorxuruq, bəli, tamamilə doğru. Yalanın yanında durub yaşamağına var, duxum var həqiqətin yanında. Həqiqət adamı tək qoyur, həqiqət adamı atan da imtina eləyir səndən. Həyat yoldaşında, övladın da imtina edir. Həqiqətin yanında durmaq hər adam. Amma həqiqətin yanında dura bilən, ora dözüş gətirə bilən adama sistemin özü də hörmət edir.